Bu il ilk dəfə olaraq müəllimlər işə qəbul müsabiqəsi asanlıq üzərindən həyata keçiriləcəkdir. Müəllimlər MİQ-EDUAD saytına daxil olduqdan sonra qeydiyyat düyməsini basdıqdan sonra müəllimləri asan login qeydiyyat sisteminə yönləndiriləcək sistem. Müəllimlər orada qeydiyyatdan keçdikdən sonra, qeydiyyatlarını təsdiqlədikdən sonra onlar yenidən MİQ-EDUAD saytına yönləndiriləcək və qeydiyyatlarını MİQ-EDUAD üzərindən tamamlaya biləcəklər. Bizim asan loginə keçməkdə əsas məqsədimiz məlumatların qorunması üçün nəzərdə tutulmuşdur ki, vətəndaşların məlumatı daha qorunaqlı bir sistem üzərindən həyata keçsin və proses öncəsi müəllimlər məsləhət görülür ki, asan loginə daxil olub hal-hazırda qeydiyyatdan keçsinlər. Çünki məlumat 5 iş gün ərzində təsdiqlənir və artıq bizim qeydiyyatımız 15 may 22 may arası olduğu üçün vətəndaşların bu günlərdən artıq qeydiyyat prosesini öyrənib prosesini keçməyi məqsəd uyğun hesab edilir. Əgər müəllimlərin öncədən asan loginlə qeydiyyatı varsa, ikinci dəfə qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Eyni qeydiyyatdan istifadə etmək mümkündür. MİQ-EDUAD-da qeydiyyatdan keçmək üçün vətəndaşların asan loginlə qeydiyyatı mütləq şəkildə olmalıdır. Çünki olmasa müəllimlər bu prosesdə iştirak edə bilməyəcəklər. MİQ-EDUAD-da qeydiyyatdan keçə bilməyəcəklər. Onun üçün də asan loginlə qeydiyyatın olmağı vacibdir.